uzun, sık sakal ve bıyık, virüsün asanlıkla toplanıp gizleneceği yer olduğu ve maske takarken üze sık yapışmamasının karşısını aldığı için kişilere yüzlerini kırmak tövsiye olunur. Oxu24.com haber verir ki, Amerika Enfeksiyon Hastalıkları Merkezi xüsusi infografika hazırlayarak hansı tip ve formada bıyık sakalın virüslerle efektif mübarizede mani olduğunu gösterip, aslında bu bütün virüsler için geçerlidir. Ama indi koronavirüs yayıldığı için yeniden sakal bıyık problem gündeme gelip, maska ve respirator temiz yüz derisine hermetik oturur. Belə ki, üzdə çox sayda tüklərin olması virusun ağızla keçməsini 100-300 dəfəyə kimi artırır. Üzdəki tüklü isə maska taxdıqda onun içində olmalı və nazik olmalıdır. Maskadan kənara çıxma varsa, o saqqal qırxılmalıdır. Əks təqdirdə maska taxmağın bir anlamı qalmır. Saqqalından imtina etməyənlər isə saqqal və bığlarını hər gün antibakteriyal sabunla dərindən yuyub köklərinə kimi spirtləməlidirlər.